Yine meyhaneye gelip sıkmışam. Biraz da dert atıp keder satmam. Bitirip bu andan sende günleri, en azı bu gece rahat yat baba. Ne yaman değişip yolunun semti. Ne olup bəxtinə bazar açmışsan. İndi unutmaq üçün mənli günleri götürüp başını hara kaçmışsan. Bugün unutmağa kararlıyam ben. Sağı qədəhləri süz yavaş yavaş. Bir badə al şərab, bir də kəmkirin. Gətirib qarşıma düz yavaş yavaş. Sənə fayda etməz nə şərab, nə mey. Boşuna tükətmə nəfəsini gəl. Əbədi saçında izi qalacaq bir zaman buraxıb getdiyin o əl. Şərab şər gətirər deyib atılar. İçib sərxoş olum salacağım da var. Neyimə gərəkdi ayıq düşüncə? Neyimə gərəkdi şərəfsiz hava? Götürüb gedimisən quru cismini. Ağlım düşüncənsə məndə qalıbdı. Deyirdim asanca unudacağam. Nə yalan, ürəyim səndə qalıbdı. Nə yalan? Nə yalan, ürəyim səndə qalıbdı.